Rusiya-Ukrayna cəbhəsində silahlar susmur. Ukrayna tərəfinin məlumatına görə Xerson vilayətində Rusiya ordusunun növbəti hücumu dəf edilib. Bu arada xarici kütləvi informasiya vasitələri Ukrayna prezidenti Volodimir Zelenskinin bugün Amerika Birləşmiş Ştatlarına səfər edəcəyi barədə xəbər yayıb. Bu və digər təfərrüatlar sıradakı süjetdə. Ukrayna Silahlı Qüvvələri Xerson vilayətində Rusiya ordusunun hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, son bir gün ərzində Rusiya ordusu Ukrayna ərazisinə 5 raket və 16 hava zərbəsi endirib. Öz növbəsində Rusiya tərəfinin yaydığı məlumata görə Ukrayna Silahlı Qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 143 ərazi vurulub. Ukrayna prezidenti Volodimir Zelenskinin bugün Amerika Birləşmiş Ştatlarına səfəri gözlənilir. Bu barədə məlumatı CNN telekanalı yayıb. Səfər çərçivəsində Zelenskinin Joe Bidenlə görüşü planlaşdırılır. Görüşdə Birləşmiş Ştatların Ukraynaya Patriot Zenit raket komplekslərinin də daxil olduğu 45 milyard dollarlıq yardım paketi müzakirə ediləcək. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi başlayandan bu Zelenskinin ilk xarici səfəri olacaq. Yeri gəlmişkən, Ümumdünya Bankı Ukraynaya ümumi məbləği 610 milyon dollar olan əlavə maliyyə yardım paketini təsdiqləyib.